Şəhidlərimiz niyə əzizdir? Şəhidlərimiz, şəhidlər, şəhid ümumiyyətlə Quranda ki, bu qədər ehtiramla yad edilir. Şəhid eşq əhlidir. Şəhidin bütün dəyəri bunda xilas eləmiş. Şəhid insanlığa o qədər aşiqdir, o qədər təmənnasız sevir ki, heç nə qarşılıq istəmədən canını verə bilir. Canından daha önə bir şey yox. Varlığını əridir insanlıq yolunda, ondan sonra qiyamətdə də dayanır. Onlar yolunda öldü, onlar yaşadılar. Yedilər, içdilər, keyf elədilər. Keyf demək olarsa bizim günümüzə. Onlar şəhid oldu, getdi. Heç nə istəmədilər. Qiyamətdə də bunlar ki, şəhid olmayıb. O şəhidlər bunların dərdini çəkir. Dayanır cənnətin qapısında öz yaxınlarına şəfaət edir. Qilə duxulil cənnə, qalə ya leytə qavmi ya'lamun. Bu şəhid məntiqidir. Daxil ol cənnətə deyildi. Dərhal dedi, kaş qövmüm görəydi. Yüz kimin fikrinə düşdü? Yasında görmüşsünüz də bunu, Yasin surəsində. Onu daşladılar, öldürdülər, bu cənnətə daxil olurdu. Kaş məni daşlayanlar bunu görərdilər, işlərindən əl çəkərdilər. Bax, budur, dünyanın nicat verəni bu histir. Allah sətir altı, açıq, Quran bütün doludur, bax, bu eşqin təzahürləri ilə, eşqin dastanları ilə.